Dəyərli həmvətənlərimiz, Beyləqandan gəlirdi. Bir şəkil bizim diqqətimizi cəlb elədi. Bir nəfərin bax belə rəqs elədiyi bir şəkli. Anamız, şəhid anası Tural Əhlimanın anası izahın versin. Bu şəkil nədir anam? Deməli, Qoxustan rayonunun kəndindəndir. Xüsusi təyinatlı olur, kəşfiyyatçı. Artıq müharibə başlayanda Füzuli istiqamətində müharibəyə getmək üçün Beyləqanda keçməlidir. O buradan keçərkən qardaşı gətirmiş. Qardaşına deyib ki, saxla, bax burada saxla. Bir dənə mahnı qoy. Mən o mahnının ritmində oynamaq istəyirəm. Ola bilər ki, mənim son vidam, son oynamağım, son görüntüm olsun. Və o gedir müharibəyə, deməli, haradasa bir aydan sonra da Füzuli alanda o ağır döyüşlərdə qəhrəmancasına şəhid olur. Bunu da sağ olsun, yəni bura təşkil edib vuranlar, elə həmin oynadığı, həmin yolun üstündə şəhidimizin bax bu cürdə şəkli vurulub, plakatı vurulub. Allah onun yeri cənnət eləsin, onsuz da onun yeri cənnətdir. Yəni bir oğul özünə onu arz edir ki, yəni mən şəhid olaram, mən qayıtmaya bilərəm, vətən uğrunda mən gedirəmsə, mən şəhid olaram. Onu o fikirə gəlib, və ona görə qardaşından xahiş edib ki, mənim qoy xalqıma olan bir son xatirəm olsun. Və onunla da bəlkə də biz bunu tanımazdıq, Beyləqan bunu tanımazdı bəlkə də. Ancaq biz bunun burada bu son oynamağı ilə, son çəkilişi ilə ürəyimizə bir ot saldı. Və hər zaman da o bizim qəlbimizdədir. Hər zaman, hər buradan keçəndə mən həmin adama deyirəm ki, nə olar, qohum oldu, tanışın, deyirəm, saxlayın, onun yanında durmaq istəyirəm. Onu öpmək istəyirəm orada dünlər. Sağ ol ana. Mən söz verirəm. Sağ ol ana. İnşallah Ramazan ayından sonra Seyidəman qardaşımızın köməkliyinlə bu şəhidin evinə gedəcəyik inşallah. Gedim. Mən çox kömür əldim. Bunu biraz o telefonda çəkilib deyim. O oynamağı sifət yəni tam yaxşı düşün. İnan ona mən hər dəfə, baxıram hər dəfə. O qədər də oğlumu oxşadıram ki, Turala, onun o tez-tez oynamağını, Turala oxşadıram, oyunu, bunu paylaşımı da eləmişəm, yəni insanlara deyirəm, bax, belə oğullarımız olub, Qobustandan vurub gəlib ki, müharibə başlayır, mən evimdə otura bilmərəm. Canını qurban verir, vətən yolunu. Ona qurban olur. Lütfən, bu evə gedib ziyarət edin. Yəni, deyin, bax, biz orada kesərkən, həmin şəhidin yanında durduq və oradan onun şəhidinin ətrafında ziyarət edin, yox edək, siz də gedəsiniz. Türbəndə ta. Bax, hal-hazırda ana danışdı. Siz də bildiniz ki, məsələn, məhz burada şəhidimiz son günlərində oynayıb. Qardaşına deyib ki, yaxşı mahnı qoy, gən qoy, mən ritim tutum oynayım. Bax, burada oynayıb, burada və xalqımız əmrimiz şəkilini burada qoyub. Ana izah elədi, siz bu durumda indi hansı hissləri keçirdiniz? Mən həqiqətən də Rusiya deyirlərim. Bu oğlan Fədail Fəhrədoğlu. Fədail Fəhrədoğlu həyatda Allah Taalanın ən gözəl bir insanı. Yəni həyata, yəni o bilir ki, müharibə başlayır, bu halı bilir. Onu bilə-bilə qəbul eləyib, oynayır ki, bizim o düşmənlərimiz var, o vicdansızlar. Onu qoy, oynaya-oynaya görsün. Həyatda bütün, elə və ki, hər bir kəsi çağırış eləyir o oynamağı ilə. Allah ona qəni-qəni rəhmət eləsin. Allah onun yerini beş eləsin. Ruhu şad olsun. Bizim qardaşımız. Müqət Türbəndə mi? Sübut elədi ki, Azərbaycan oğulları döyüşə, hətta şəhid olmağa oynaya-oynaya, rəqs eləyə gedir. Ana, mən də burada bir şey düşündüm. Azərbaycan oğulları hər zaman qəhrəman olur. Qəhrəmanlar diyarı edir. Qardaşımızın məhz burada oynayıb döyüşə getməsinə görə bu qardaşımızın burada bir gözəl bir abidəsinin yerini düşünək, layihəsini çəkək. Burada bir elə onun oynayan yerdə bunun bir üstünü qoyaq burada. Nə gözəl. Onun bir burada oynayan yerdə bir fatirəsini qoyaq ki, qoy buradan gedən əsgərlər, qoy buradan gedən xalqımız, millət ki,
Şehit diye okumasın. Şen şehidimiz. Şehit olmak için oynayan şehidimiz. Şehitliği seven şehidimiz. Bak, herkes tanışır, herkes diye biz tekrar ediyoruz zaten. Halkımızın şehide verdiği kıymeti tekrar ediyoruz. Bir tek dünyasını değişmiş insanlar var. Onlar da şehitlerdi ki. Onlar hemşe değil, arzuluyorlar ki. Dirilsinler, tezden bir de şehit olsunlar. Gelsinler bu dünyaya, bir de şehit olsunlar. O kadar onlara lezzet edilir. Ve biz kardeşimiz şehit olmamıştan önce şehit olmasını lezzetle oynayıp. Şehit olmadan önce. Hatta o şehitliği, şerbetini içmeden önce şehitliğin güzelliğini bak öz oynamağıyla, reksine gösterip bizlere. Ve bir günlerde Allah onu bizim gözümüzün kabağında hemşe dirilsin, yaşatsın onu görek ve onun burada böyük abidesini görmek için bir ola. İnşallah o abiden burada mes burada. Bu güzel hatireleri yaşatan kardeşlerimizin unutmayacak bu halkımız. Allah ana sizi var eylesin ki siz bizi buraya getirdiniz ama biz burada şehit kardeşimizin adını, soy ismini, şehitliğini, atasının adını gördük. Ama burada şehidimizin reksilediğini de gördük. Ama siz burada bize Salih Manlı'nın anası olarak bize onun açıklamasını verdiniz buraya gelene kadar ki burada bu şehidimiz kardeşine deyip ki ha, son sese kadar ses ver, ben burada reks edeyim. Oynayayım. Burada biz onu görebilmedik. Bir oynamağın görüntü, öz hareketle değil. Ama siz bize açıklama verdiniz. İsteyelim ki sizin adınızla o lahiye kurulsun. Ve sizin rehberliğinizle o iş görülsün ki siz bu ana necə ki naməlum şehitleri temizleyirsiniz. Necə ki naməlum şehitleri Beyləqanda bakırsınız. Necə ki her bir şeydə ana olmuşsunuz orada. Öz oğlunuzun məzarında ev dikmişsiniz özünüzə. O məzarda, yağışda, yağmurda, o evin içində balazla bir yerdə qalıb və oradan güc toplayıb, oradan tekrar naməlum şəhidlərə o qarda çoğunda anası gələ bilməyən şəhidlərin üstünü təmizləyirsiniz, orada hizmət edirsiniz. Mən istəyirəm ki, bu da Tural Əhlimanının anasından xatirə olaraq burada bir abidə uzansın. İnşallah. Mən onu eləməyə çalışacağım. Allah özü sizə o ölümə, o şəhid zirvəsində gülə gülə getdi, oyna oyna getdi demək. Belki de ilk şehidimizdir ki, ilk şehiddir ki, ölüme rəqs eləyir. Yani arzulur ki, şehid olaram, qayıtmaram, son qidam olar. Yani ona oynaya getirdi. Bu ilk yanı şehiddir. Oyunu müharibiydi. Ben şehid analarına istəyirəm deyim ki, ana, qalib olarkən yanımızda olan şehid kardeşlerimiz ki var, qalib olan ki, ermənilər ya elin qaldırır, ya təslim olur, ya da ki, məğlub olur, valla o günlerde her zaman onu xəsgərmiş. Her zaman ölür. Demek ki canımızdan da çok bir canımız var. O da bizim Azerbaycanımız. Ona göre canımızdan çok ikinci canımız var. O da bizim ana canımız. Anamızdır. Allah sizi var. Bu Qobustan rayonundan değil mi? Evet. İnşallah videonu izleyen kardeşlerimiz, Qobustan cemaati, kimler bu videonu izleyer, bak xahiş edirik, şehidin aile üzvlerinin birinin telefon nömrəsini bizlere çatdırsınlar. Onu istəpəcək ama Qobustan rayonu ve bütün Azerbaycan Respublikası dünya bilsin ki Beyləqan yolunun üzerinde məhz bax burada kardeşimiz oynayıp şehitliğini oynayarak severek şehit olaram kardeşim son nefes son sesli sesle sona kadar aç giren ki ben oynayayım şehit olarken o şehit olduğumu oynayarak şehit olduğumu bütün el alem bilsin. Allah ve bizim borcumuzdur ki kardeşimizin arzusunu erdirin. Bak mes burada, burada oynuyor. Bak burada da onun arzusunu hayata geçirdim. İnşallah. Ana lahyesini, ananı isteğine. İnşallah. Allah kömür olsun Elman Bey'im. Ben de ki sen de diyordun ki oğlana neyse, ne eyleyebilirim. Ben onun plakatını görüm, değiştirebilirim. O şakı soğuluk, ben ona ne eyleyebilirim. Her defa geçenler, her defa bakırdım. Allah sizi yetirdi, Allah'a kurban olun. Yani öyle geldi, burada da dayandık. Siz de bir güzel lahiye ileri sürdünüz. Sizlə dəstək olsunlar, xahiş edirəm, imkanı olan qeyrətli oğullarımız sizinlə sıx olsunlar, əlaqə olsunlar, yəni kömək olsunlar ki, oradan da onu burada aldırsınlar. Ama tezliklə bu abidə olacaq, ama sizin də yaşamağınız, bax, vaxt vardı ki, Tural Əhlimanın anası ölmək istəyirdi, yaşamaq istəmirdi, oğul dərdi onu məhv eləmişdi. Ama bir günləri Tural Əhlimanının o anası, nəinki Tural Əhlimanını dünyaya tanıttı, hətta bu qardaşı da bizlərə
gelecek nesile tanıtacak. Ve bunun da ailesinde, bu kardeşimiz kimi minlerle şehrimizin ailesinin lahiye rehberi olacak anamız. Ana bak budur hayat. Budur hayat. Allah sizi var eylesin. Sağ ol Seyit. Allah şömen olsun. Evet.